Türkiye ve Yunanistan arasındaki araştırıcı görüşlerin 61. turu yanvarın 25'inde geçirilecek. Telegraf.com haber verir ki, bu barədə Türkiye Xaricişlər Nazirliyinin açıklamasında bildirilib. Açıklamada görüşün İstanbul şəhərində baş tutacağı deyilib. Türkiye ve Yunanistan arasında Egey dənizindəki problemlerin hər iki tərəfə sərfəli, ədalətli, davamlı və əhatəli həllinə zəmin hazırlamaq məqsədilə araştırıcı görüşlərə 2002-ci il martın 12-sində Ankara'da başlamışdı. İki ölkənin Xaricişlər Nazirliyinin müşavirləri arasında danışıqların sonuncu olan 60-cı turu 1 Mart 2016-cı il tarixində Afinada keçirilib. Dövrün Yunanistan hökuməti tərəfindən dayandırılmış danışıqlar bu tarixdən sonra siyasi məsləhətləşmələr şəklində davam edib. Lakin araşdırıcı çərçivəyə qaytarılmayıb.